Xarici İşlər Naziri Ceyhun Bayramov Antalya Diplomatiya Forumu çərçivəsində Xorvatiya Xarici İşlər Naziri Gordon Grilic Radman ilə görüşüb. Xorvatiyanın Xarici İşlər Naziri görüşdən sonra Azərbaycanlı həmkarı ilə müzakirə etdiyi məsələlər barədə Real TV-yə açıqlama verib. It was a really excellent one, and so we confirmed our excellent bilateral relations. Bizim ölkələr arasında istər siyasi, istər iqtisadi baxımdan güclü ikitərəfli əlaqələr var. Xorvatiya beynəlxalq sərhədlər çərçivəsində Azərbaycan torpaqlarının bütövlüyünü və suverenliyini dəstəkləyir. Biz həmçinin işğaldan azad edilmiş torpaqların bərpa olunması prosesində Azərbaycana kömək etməyə hazırıq. Düşünürəm ki, ilk növbədə bölgənin minalardan təmizlənməsi çox vacib prosesdir. Əlavə olaraq, biz iqtisadi və ticari əlaqələrin strateji partnyorluq əsasında inkişafına dair müzakirələr apardıq. Bu ilin sentyabr ayında iqtisadi əməkdaşlıq çərçivəsində ticarət mübadiləsinin inkişafı üçün ortaq komissiya təşkil olunacaq. Mən həmçinin 2021-ci ilin ikinci yarısında ölkənizə səfər etməyi planlaşdırıram. Eləcə də biz görüş ərzində digər sahələrdə də qarşılıqlı əlaqələrin inkişaf etdirilməsinə dair danışıqlar apardıq. Your country, our bilateral sphere.